İyunun 30-da gün orta saatlerinde Xocavənd rayonunun Tağavərd yaşayış məntəqəsi yaxınlığında güclü partlayış baş verib. Belə ki, ermənilər öz qazdıqları quyuya özləri düşüb. Sosial şəbəkələrdə onların yazdıqlarına görə Ermənistan ordusu hərbiçilərinin bastırdıqları minaya 3 erməninin düşdüyü məlum olub. Güclü partlayış nəticəsində 1 erməni ölüb, ağır xəsarət alan 2 erməni isə təcili yardım maşını ilə Xankəndi şəhərindəki xəstəxanaya çatdırılıb. Yaralananlardan biri Qarik Nalbendyan ayağını, Arik Arakelyan isə qolunu itirib. Partlayış nəticəsində ölən ermənin cəsədini qalıqlara axtarılır.